Muzlu işlə əlaqədar ödəmə mənbəyində tutulmalar üzrə vahid bəyannamənin sadələşdirilmiş forması yalnız işçisi olmayan fiziki şəxslər, vergi ödəyiciləri tərəfindən 2023-cü ilin 4-cü rübündən etibarən uçotda olduqları vergi orqanına rüb başa çatdıqdan sonra növbəti ayın 20-sindən gec olmayaraq təqdim edilməlidir. Bu video təlimatda yalnız işçisi olmayan fiziki şəxslər, vergi ödəyiciləri tərəfindən muzlu işlə əlaqədar ödəmə mənbəyində tutulmalar üzrə vahid bəyannamənin sadələşdirilmiş formada onlayn tərtib olunması və göndərilməsi prosesi əks etdirilir. Bunun üçün Dövlət Vergi Xidmətinin e-taxes.gov.az internet saytına daxil olaraq İnternet Vergi İdarəsi səhifəsində giriş düyməsi sıxılır. Sistemə giriş səhifəsinə asan imza və ya elektron imza ilə də daxil olmaq mümkündür. İstifadəçi qeyd olunan vasitələrdən birini seçir və müvafiq məlumatları daxil edir. Bölmə xanasında siyahıdan muzlu və qeyri-muzlu işlə əlaqədar vahid bəyannamə, vergi, məcburi dövlət sosial sığorta, işsizlikdən sığorta, icbari tibbi sığorta seçilərək daxil ol düyməsi sıxılır. Bu zaman istifadəçinin asan imza olan telefonuna yoxlama kodu göndərilir. Bu kodu təsdiq etdikdən sonra sistemə daxil olmaq mümkündür. Sistemə giriş uğurla başa çatdıqdan sonra istifadəçi sistemin menyusunda sadələşdirilmiş vahid bəyannamə modulunu seçir. Vergi ödəyicisi sistem tərəfindən hazırlanmış məlumatlarla razı olduğu təqdirdə ekranda bəyannaməni təsdiq edərək göndərə biləcəyi barədə bildiriş əks olunur. Bağla düyməsi sıxılmaqla yeni bəyannamə alt modulunda bəyannamə forması açılır. Açılan ekrandakı müvafiq bəyannamə xəbərdarlıq, məlumatlar, hesablama və yekun bölmələrindən ibarətdir. Xəbərdarlıq bölməsinin hesabat növü sətrində tərtib edilən bəyannamənin növü və hesabat dövrü sətrində bəyannamənin aid olduğu hesabat dövrü sistem tərəfindən əks etdirilir. Bu bölmədə istifadəçi tərəfindən hesabatın növünün və dövrünün dəyişdirilməsi mümkündür. Vergi ödəyicisi rüb ərzində fəaliyyəti olmadıqda hesabat dövrünün heç bir ayı üzrə fəaliyyətim olmamışdır bəndinə işarə qoyaraq bəyannaməni təqdim edə bilər. Bu halda vergi ödəyicisinin həmin rüb üzrə Dövlət Vergi Xidmətinin bazasında mövcud olan əlaqəli məlumatlarına əsasən fəaliyyətinin olub-olmaması yoxlanılır. Əlaqəli məlumatları olduğu təqdirdə bu barədə xəbərdarlıq bildirişi əks etdirilir. Qeyd: Vergi ödəyicisinin muzlu işçisi olduqda bəyannamədə göstərilən xüsusi keçiddən istifadə olunmalıdır. Əgər muzlu işçiniz varsa, zəhmət olmasa bu keçiddən istifadə edin bəndi seçildikdə vergi ödəyicisi tərəfindən muzlu işçiləri barədə məlumatın təqdim edilməsi üçün mövcud bəyannamə formasına proqram təminatı tərəfindən keçid avtomatik təmin edilir. Məlumatın doğruluğunu təsdiq edirsinizmi? Bəndinə işarə qoyulduqda bəli düyməsi aktivləşir. Bəli düyməsi sıxıldıqda səhifədə vergi orqanlarına dürüst olmayan məlumatların təqdim olunmasının qanunvericiliklə müəyyən edilmiş məsuliyyətə səbəb olması və əlavə hesablamaların aparılması ilə nəticələnə biləcəyi barədə xəbərdarlıq daxil olur. Burada vergi ödəyicisi tərəfindən bağla düyməsi sıxıldıqda avtomatik olaraq proqram təminatı tərəfindən məlumatlar bölməsinə keçid təmin olunur. Qeyd: Bölmələr arasında keçid əvvəlki və növbəti düymələri vasitəsilə tənzimlənməlidir. Məlumatlar bölməsində vergi ödəyicisinin vöyünü, sosial sığorta nömrəsi, fini, soyadı, adı, atasının adı, doğum tarixi və təsərrüfat subyekti barədə məlumatları sistem tərəfindən avtomatik əks olunur. Eyni zamanda bu bölmədə hesabatın növü və dövrü xəbərdarlıq bölməsində qeyd edilən məlumatlara əsasən avtomatik doldurulur. Vergi ödəyicisinin fəaliyyət yeri, fəaliyyət növünün adı, fəaliyyət növünün kodu barədə məlumatları sistem tərəfindən avtomatik əks olunur. İlk dəfə sadələşdirilmiş formada vahid bəyannamə təqdim edilərkən fəaliyyət yeri barədə məlumatlar vergi ödəyicisi tərəfindən düzəliş et düyməsi vasitəsilə hər bir ay üzrə daxil edilməlidir. Bu məlumatlar vergi ödəyicisi tərəfindən dəyişdirilə və ya silinə bilər. Sil düyməsi vasitəsilə məlumatlar silindiyi təqdirdə
fəaliyyət növü əlavə et bəndi vasitəsilə müvafiq məlumatlar yenidən daxil edilməlidir. Belə ki, fəaliyyət növü əlavə et bəndi sıxıldıqda açılan ekranda vergi ödəyicisi fəaliyyət növü və fəaliyyət yeri barədə müvafiq məlumatları daxil edir. Ticarət, tikinti, digər sahələrdə sahibkarlıq fəaliyyəti seçildikdə vergi ödəyicisinin fəaliyyət göstərdiyi şəhər və ya rayon barədə məlumatlar mövcud siyahıdan mütləq seçilməlidir. Rayon üzrə məlumat daxil edildikdə qəsəbə və ya kənd üzrə məlumatlar mövcud siyahıdan seçilə bilər. Qəsəbədə və ya kənddə fəaliyyət göstərməyən vergi ödəyicisinin yalnız fəaliyyət göstərdiyi rayonu qeyd etməsi tələb olunur. Vəkillik, sərbəst mediatorluq, sərbəst auditorluq, sərbəst mühasiblik fəaliyyətləri seçildikdə şəhər, rayon, qəsəbə, kənd üzrə məlumatların daxil edilməsi tələb olunmur. Daxil edilmiş məlumatlara əsasən fəaliyyət növünün kodu avtomatik əks olunur. Proqram təminatı tərəfindən vergi ödəyicisinin Dövlət Vergi Xidmətinin bazasında, vergi ödəyicilərinin reyestrində mövcud olan məlumatlar üzrə daxil etdiyi fəaliyyət yeri yoxlanılır. Fəaliyyət yeri düzgün seçilmədikdə bu barədə səhifədə xəbərdarlıq bildirişi əks olunur. Bildirişdəki bağla düyməsi sıxıldıqda bəyannamənin tərtib olunmasının davam etdirilməsi mümkündür. Vergi ödəyicisinin hər hansı bir ayda fəaliyyəti olmadıqda həmin ay üzrə fəaliyyətin olmadığı barədə müvafiq kanada işarə qoyulması lazımdır. Bu zaman proqram təminatı tərəfindən həmin ay üzrə heç bir hesablama aparılmır. Məlumatın doğruluğunu təsdiq edirəm bəndinə işarə qoyulduqdan sonra hesablama bölməsinə keçid etmək mümkündür. Daha sonra növbəti düyməsi sıxılır. Hesablama bölməsində vergi ödəyicisinin hesabat dövrü üzrə məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqları üzrə öhdəlikləri əvvəlki məlumatlar bölməsində daxil edilmiş göstəricilərə əsasən avtomatik əks olunur. Məlumatın doğruluğunu təsdiq edirəm bəndinə işarə qoyduqdan sonra növbəti düyməsi aktivləşir. Növbəti düyməsi sıxıldıqda səhifədə xəbərdarlıq əks olunur. Burada vergi ödəyicisi tərəfindən bəli düyməsi sıxıldıqda bildiriş ekranı açılır. Bu ekran yekun bölməsinə keçid üçündür. Burada bəyannaməni qaralamada saxla və ya imzala və göndər düymələrindən biri seçilməlidir. Qaralamada saxla seçildikdə ekrana bəyannaməniz qaralama kimi yaddaşa verildi bildirişi gəlir. Bu zaman bəyannamə qaralama alt modulunda əks olunur. İstifadəçinin qaralama alt modulunda olan bəyannaməni dəyişdir edərək imzalamaq və ya ləğv etmək imkanı var. Bu halda redaktə düyməsindən istifadə edərək müvafiq dəyişiklikləri etmək olar. İstifadəçi bəyannaməni imzalayıb göndərmək üçün imzala və göndər düyməsindən istifadə etməlidir. Bəyannamə imzalandıqdan sonra ekranda bildiriş əks olunur. Bağla düyməsi sıxıldıqdan sonra yekun bölməsində vergi ödəyicisinin borcu barədə məlumatlar öz əksini tapır. Bu bölmədə vergi ödəyicisinin məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqları üzrə bəyannamə təqdim edilənə qədər borcu, yeni bəyannamə məlumatları üzrə borcu və cəmi borcu barədə məlumatları görünür. İmzalanmış bəyannamə göndərdiklərim alt moduluna düşür. Burada çap et düyməsi ilə bəyannamə çap edilə bilər. Bununla da hesabat tamamlanmış hesab edilir.